Yəqin ki, ədəbiyyat sevərlərin çoxu Səməd Vurğunun Vaqif dramından xəbərdardır. Xüsusilə Vaqifin Qacar Şahla, o qəddar Qacar Şahla üz-üzə gələrkən dialoqundan. Bildiyiniz kimi, Vaqif orada Qacara baş əymir, çox mərdanə duruş sərgiləyir, öz sözünü deyir və bu mətanəti ilə Şahın da diqqətini, rəğbətini qazanmış olur. Bəs baş əymədiniz? Əymədim, bəli. Əyilməz vicdanın böyük heykəli. Qılınclar toqquşub iş görən zaman, nə ilər dediğiniz quru bir vicdan? Vaqif dramını və həmin dramdan bir səhnəni isə boşu-boşuna göstərmədim. Bunu mənim yadıma salan, sosial şəbəkələrdə uzun müddətdən bəridir paylaşılan və hər zaman böyük söz-söhbətə səbəb olan müzakirələrə yol açan bir fotodur. Mən indi o fotonu ekrana gətirirəm ki, görməyənlər də görsün, görənlər də bir daha diqqət etsin. İzlədiyiniz bu fotoda başı yerə qədər əyilən şəxsin adı Vaqifdir. O, hazırda İlham Əliyevin ən sevimli kadrlarındandır, Space televiziyasına rəhbərli edir, həmçinin o da incə sənət xadimidir, rejissordur və nə qədər qəribədir ki, bizim söhbətimizin əvvəlində xatırlatdığımız digər Vaqiflə kəskin ziddiyyət təşkil edir. Vaqif Mustafayevin bu rəsmi harda çəkilsə yaxşıdır, geniş və çoxlu düşünməyə ehtiyac yoxdur Heydər Əliyevin məzarı önündədir. Və biz burada kəskin bir ziddiyyətə şahid oluruq. Teatrda, tamaşada, əsərdə tanıdığımız Vaqif, digər şair Vaqif şaha boyun əymir, ona dik sözünü deyir, məğrur duruş nümayiş etdirir. Reallıqda tanıdığımız digər yaradıcı Vaqif isə nəinki şahın önündə, hətta şahın məzarının önündə iki qat əyilib öz miskin vəziyyətini bütün dünyaya, bütün insanlara nümayiş elətdirir. Nə qədər simvolik və qəribədir ki, Vaqif Mustafayev Azərbaycan film tarixinə çoxlu maraqlı və gözəl filmləri ilə düşüb və onun çəkdiyi filmlərdən birinin adı Yaramazdır və dərhal təklif edirəm ki, kim bu filmi görməyibsə, bu video bitər-bitməz, mütləq vaxt tapıb həmin filmə baxsın. İndilikdə isə biz həmin filmin bir hissəsinə, kiçik bir hissəsinə baxacaq və əyani şahid olacaq ki, Vaqif Mustafayev filmdə yaratdığı Hətəmin obrazını, Hətəmin həyatını, taleyini necə canlı həyatında, öz həyatında təkrarladı və yaramazlaşdı. Və bu süjetlərə baxa-baxa bir daha sizə düşünməyə təklif edirəm ki, öz-özümüzə sual verək ki, insanlar öz əli, öz zəhməti, öz intellekti hesabına qazandığı uğurları, nailiyyətləri necə olur ki, diktatorun ayaqları altına atır və yaramazlaşır. Və bu yaramazlığa dəyərmi, dəyməzmi, hər kəs özü buna qərar versin. Sağ olun, sağlığına qalın. Tansoy i qalariya mirzavit. Громче. Я мерзавец. Громче, громче. Я мерзавец. А я не слышу. Я слышу. Я мерзавец.